Salam, Fotopolisin növbəti buraxılışı efirdədir. Xatırlayırsa, ilk verişimizin qonağı futbolçu Ruslan Abuşov idi. Onu fərqli imiclərdə sizə təqdim etmişdi. Və sıra gəldi gözəl xanım idmançı, Avropa çempionu, Bakı 2015 Avropa oyunlarının bürünc medalçısı, karateçi İlahə Qasımova. Salam İlahə, necəsən? Salam, yaxşıyam. Hazırsan bugün imicu dəyişməyə, fərqli saç, fərqli qeymlər? Hazıram, neçə həftədir bunu fikirləşirəm bu haqda ki, necə olar? Yaxşı olacaq inşallah. Gəl birinci səni bu obrazda çəkək. Sonra dəyişikliklərə baxaraq. Bunu saxlayaq, verişin axırında baxarıq ki, necə alındı, əvvəl və sonra. Keçək indi qrimə. İlahə, sənin qriminlə bugün məşğul olacaq Nata və saçların stilistin olacaq Telman. Xoş gördük, çox şadıq. Telman, nə fikirləşmişik? Birinci obraz Yapon obrazıdır. Hə, Aziyat stilində olacaq birinci obraz. Ona uyğun saç düzümü və makiyaj düşünmüşük, amma çox da, yəni, stildən qırağa da çıxmaq istəmir, yəni ki, teatralizə olmasın. Biz göstərmək istəyirik ki, bizim idmançı qızlarımızda müxtəlif obrazlarda görünə biləyik. Özlə idman növünə də uyğundur, Yapon obrazı. Hə, məncə yaxşı olar. Ümumiyyətcə, bugün bütün qeymlər hamısı karate uyğundur, elə ikinci qeymimiz də oxuyacaq kimonoya haradasa. Ona görə başlayaq. İlahə, karate ara, qız ara deyən olub sənə heç? Olub, çox olub, ancaq birci cavabım olub ki, yəni fərqi yoxdur da idmanın nə qız olsun, ya oğlan olsun. Deyərdim ki, karateyin qızlar daha çox bacarır. Adətən biz öyrəşmişik ki, idmançı xanımları belə, yəni güclü, belə necə deyərlər, elə görmək. Uzaqdan baxan kim bilirsən ki, bu idmançıdır. Amma siz çox incə xanımsınız, o necə olub? Bəlkə... Məşqləri yaxşı eləmirsən. Yox, ondan deyil. İstəsən, mən də bədən çıxardaram. Yəni, oğlanlar kimi, ancaq istəmirəm. Çünki istəyirəm öz zərifliyimi qoruyum. Amma belə də güclüsən. Siz bizi tatamidə görsəz, yəni məşqlərdə, yarışda görsəz, işləmərsiz ki, yəni bu həyatdakı Lahədir. Mənə çox vaxt deyirlər ki, çox göbutsan. Amma İlahənin İnstagram səhifəsinə baxanda, onun fotolarına baxanda doğrudan da deməzsən ki, bu idmançıdır, karateçidir. Şəkillərdə də çox gözəl, incə alınır. Mənə gəl ki, bugün də çox maraqlı görsənəcək model kimi İlahəni bunu sınayacaq. İlahə, küçədə məsəl üçün yenə deyirəm, uzaqdan baxanda deyirsən ki, idmançıdır da, sənə məsəl üçün bilməyəcəklər idmançısan, oğlanlar sataşır. Və sataşanda da axırı yəqin ki, pis qutarır. Çox olub, çox vaxt fikir vermirəm. Yəni, mənim üçün bu necə deyərlər. Yəni, yoldan keçən adi bir insandır, ancaq mən idmançıyam. Həm mənim sağlamlıq. Yəni, çox o fikir vermirəm. Amma mən eşitdiyimə görə bir dənə olan döymüsən. Olub, yəni, çoxdan olub o. Yəni, mən çox vaxt çalışıram ki, öz gücümü tatami də göstərim, sözümü deyim yarışlarda. Siz dediyiniz o oğlan döymə məsələsi, yəni çoxdan olub bu. Ondan sonra karateçi olub. Bir də. Yox, elə karateçi olub. Yox, elə karateçi idim onda da. Artıq 16 il ki, mən karate ilə məşğulam. Haradasa 5-6 ilin söhbətdir. Yəni, söz atdı, əl çəkmədi də. Bir-iki dəfə dedim ki, yolunla get də. Elə oldu ki, özündən asılı olmadı da, yumruq vurdum. Və axırı pis qutardı. Gözü baş işmişdi. Yəni ki, ondan sonra dedim ki, İlahə olmazsa belə. O dedi, nə oğlanın gözü baş işmişdi. Məsəl üçün, sən xanımsan, sən də məşqdə zədə alsan üzündən, ya olub belə bir şey? Əlbəttə, mən zədələrimi desəm, qorxarsınız. Çiynimdən əməliyyat olunmuşam, burnum qırıqdır. Nə bilim, dirsəyim, topuğum, hər yerim çıxıb, şükür olsun Allah ki, müalicənin sonunda yaxşı olur. Doğrudan da əməli başlı dəyişdi İlahə. Nata ilk dəfədir Yapon obrazı eləyirsən, yoxsa necə? İlk dəfə deyil, bir-iki dəfə uca eləmişəm, amma indi tam Yapon obrazı deyil. Biz istəmədik ki, çox belə teatralaşdırmış olsun. İlahə, dəyişikliyi sevirsən həyatda, ya qeym tərzində, yoxsa...
hər zaman çalışsan, eyni stildə olasan? Dəyişiklik deyəndir ki, yox, ancaq sportiv stildir, ancaq mən məşqə gedirəm və gəlirəm. Gündəlik tərzim budur, ancaq xoşlayıram, mən də qız kimi bəzənməyi, toya gedəndə sevinirəm. Ya, toydakı fotoları görmüşəm. Mən toya gedəcəm, bəzənəcəm. Yəni, xoşlayıram. Toya gedəndə özün bəzənərsən, yoxsa... Yox, özüm bəzənə bilmirəm. Gedirəm. Heç bacarmırsan özün qrimi? Yox, azmaz eləyirəm gündəlik. Nato bitti makyaj. Bəli. Keçək onda saçlarını düzəltməyə. Saçların rəngini dəyişmirsən heç? Hə, olub. Amma öz rənginin fərqlənmir bəyən. Onda bəlkə telman boyanı gətirəsən, yenə dəyişək? Yox. Məncə bu saç rəngi ona çox yaraşır. Çünki özü ağ qız deyil və ona görə də məncə, tünd saçlar ona daha çox yaraşır, gözlərinə yaraşır, sifət cizgisinə, cizgilərinə yaraşır. Formada qalmaq üçün sizə məşqçi deyir ki, onu yemə, bunu yemə? Yox, əslində bizə təbii məhsullardan istifadə etmək məsləhət görürlər. Yəni ki, yox, bizdə qadağa yoxdur ki, bu olmaz, olmaz. Yəni, təbii məhsullardan, daha çox meyvə tərəvəzdən, daha çox ət yeməklərindən istifadə edirəm. Ancaq bəzi idmançılar var ki, vəsə çəki saxlamağına görə bəzi yeməklərdən imtina eləyirlər. Fast fooddan yəqin ki? Amma məndə yoxdur. Mən də gəldi yeyirəm. Fast foodda yeyirsən? Hə, yeyirəm. Yəni, xoşlayıram. Çox yox, ayda 1-2 dəfə yəni. Saçlar demək olar hazırdır. Biz təxmin elədik, hər hörmətli damaşatçılar, bizdən bizi qınamayın. Biz istəsək çox şey eləyə bilərik, amma köbut çıxmasın ifadəm, gülməli görünməsin. Yəni, onu da nəzərə almaq lazımdır. Biz sadəcə göstərmək istəyirik ki, ilahə hər bir obrazda gözəl görünə bilər. Kəstirməyə barədə düşünmüsən, yoxsa yox, qısa saçlar? Yox, qısa saç sevmirəm. Özümə yaraşdırmıram, daha çox uzun saç yaraşdırıram özümə. Saçlar bitdi. Saçlar bitdi, amma geyinsin, hələ də baxarıq. Çalış biraz aşağı baxırsan, dələm, ayət sağ. Hələ bir bədən o tərəfdə olsun, özün bu tərəfə, ayət sağ. Biraz qabağa gəl, suya yaxın. İlahə, zəhmət olmasa bir az da o tərəfə gedər, nə arxaya. Amma çalış, yıxılma. Əlini suya sala bilərsən bir az. Əylirsən suya. İlahə, necə razı qaldın birinci obrazından? Deyim ki, çox fərqli bir obrazdır mənim üçün, amma maraqlı oldu, yəni dəyişiklik oldu. Sən məsəl üçün belə filmə də çəkilə bilərsən, çox yaxşı oynaya bildin bu rolu. Bir-iki dəfə təklif gəlib, ancaq qəbul eləməmişəm. Oradan filmə çəkilmək? Olub, baş rolda olmasa, amma rola gəlmişdi təklif, mən qəbul eləmədim. Məsələn qəbul eləmədim, belə gözəl qız? Yox, mən idmançıyam birincisi, mənim məşqlərim var, mənim məqsədlərim ancaq yarışdadır, nəticə verməliyəm.
Bu sonranın işi, sonra da olabilir. Amma tenisçi gözəl xanım idmançılar var ki, onlar həm filmə çəkilirlər, həm reklamlara çəkilirlər, məşqlərini də çatdırırlar. Yəni, məncə, biraz çalışsan, sən də dalınlar, sərgisi. Deyim ki, mən heç evə gedib çata bilmirəm, nəinki mən gedim filmə çəkilirəm. Yəni, ola ki, gündə bizdə iki dəfə məşq olur, mən ancaq istirahətə vaxt ayıra bilirəm. Telman, növbəti obrazlara hazırlaşaq. Məncə, bu obraz çox yaxşı alındı. İkinci obrazı biz düşünmüşük, kostüm olacaq. İndi giyinsin, İlahə biz baxarıq, görək ona hansı makyaj və saç düzmü daha uygun olar. Onda başlayaq, keçək. Bu da mənim üçüncü peşəm. Fotoqraf aparıcı, indi saç istəsi. Bu da Zirə Mədəniyyət Mərkəzinin Xalça Muzeyidir. Necə də aram köhnə əşyalarla, retro stilə, yoxsa müasirliyə qaçırsan? Köhnəyə aram yoxdur, amma bizdə də belə xalçalar var. İravan xalçalar var, bizdə də evdə. Bu da bizim növbəti obrazımız. Müasirliklə retronu qatışdırırıq. Məncə, Nata da çox qəşəng çalışdı İlahə üzü üzərində. Çox dəyişir üzü, yəni qrimlə belə tez-tez dəyişmək olur. Onda başlayaq fotosesiyamıza. Belə yüngül, biraz da, yəni biraz gülüldür, deyirsən. Aha, aşağı baxacaqsan, mənə tərəfdə biraz yanaki əyləşə bilərsən. Özünə əyaqlar ilə qalsın, amma bədənini mənə tərəf vuradırsan biraz. Ay, sağ ol. Baxmayayım ora? Bax, indi mənə. Bu xalçaları gördüm, ağlıma bir sual gəldi. Tar, kəmança da yadıma düşdü. Muğamdan aram necədir, sevirsən muğam dinləməyi? Muğama xoşlayıram qulaq asmağa, ancaq bir iki xanəndə var ki, onların tərəfdən daha çox xoşum gəlir. Ən çox xalq mahnıları xoşuma gəlir. Ümumiyyətlə, hansı musiqi stili xoşuma gəlir? Biz döyüşdə ritmik olduğu üçün, yəni döyüşdən qaba biz xoşlayırıq ki, ritmik mahnılara qulaq asmağa. Yəni, daha həvəsləndirir bizi elə musiqilər. Bu obrazda da ki, yenə kimonoya oxşadı, yenə yapon dərsinə oxşadı. İlahəyə nə geyindirsən geyindir, öz idman növündən uzaqlaşmır. Ora bura bax. Yəni, sağa-sola da bax. Çox gəlmə. Gülümsə. Telman keçək növbəti obraza və final obrazına yenə də tam fərqli, tam başqa bir obrazda olacaq. Sən bu geyimdə gördüm, mən də imhanlandım. Qərara gəldim ki, sənə uyğun biraz olum. Bu paltar sənə çox yaraşdı. Mən də çox xoşum gəldi bu paltarda. Mək aldım bunu. Bəli, Leya Pütürünün ən gəşən paltarları bu gün gətirmişik. Ən çox hansını bəyədim, üç obrazdan? Ən çox bu paltar. Onda bir neçə şəhəm fotoğu çəkib, buyur əyləş.
sonda Telman'la Nathan çağırmak isterdim. Doğrudan da çok güzel green ve saç edildiler sana. Telman, Nathan buyurun. Çok sağ olun. Bir de size teşekkür ederim. Bu akırıncı obruz çok yakışı alındı. Bence de çok yaraşır ve yaraşmaqdan da başka sizi değişir. Yani öz iş gördüğünüz işten sizi başka yere, yani yaxşı mənalı kənara koyur. Bence ara sıra siz Rusçan desek prov eləməlisiniz. Müxtəlif obruzlarda çəkildi. Mən indi səndən bir şey istəyəcəm. Bu? Sən bizim şəklimizi bir dənə çəkərdin. Sonda istərdim ki, hər kəsi dəvət eləyə bir selfie çəkdirək. Telman, Nathan buyurun. İlaha necədir? Bəyəndin obrazları və ən çox hansını bəyəndin, bunu sualını vermişdin. Qız emək edə bilmiş. Bax belə, bugünkü Fotoplusunun sonu. Bu gözəl məkana görə Zira Eko Parka təşəkkürümüzü bildiririk. İlaha, necə razı qaldın bugünkü fotosesiyadan? İlk növbədə sizə təşəkkürümü bildirəm. Yəni, məni belə üç obrazda dəyişdirdiniz. Çox maraqlı bir gün oldu. Çox sağ olun buna görə. Dəvətiniz üçün də çox sağ olun. Biz də çox şadıq ki, gəldin. Fotoplusun növbəti buraxışında görüşmək ümidi ilə sağ olun.